Salam, sizləri Unudulmuş Tarix Assur kanalında xoş gördük. Sizə bu günü mal və mülk sözü haqqında danışmaq istəyirəm. Daha doğrusu, mal və mülk sözünün etimoloji təhlilindən danışmaq istəyirəm. Mən əvvəlki bölümlərdə mələk sözü ilə bağlı danışmışam və qeyd etdim ki, mələk sözü illah sözünün qarşısına ərəb dilində şəkilçi, ön şəkilçiyə çevrilmiş ma hissəsinin gəlməsi ilə ma ilah kimi formalaşıb və illahın ması mənasına gəlib, mələk sözünə çevrilmişdi və dolayısıyla mələk sözü bizim bilib bilmədiyimiz qanuna uyğunluqlar deməkdir. Lakin dilçilər düşünürdü ki, mələk sözü ya malok sözündən formalaşıb, ya mal-mülk mənasına gələn kökdən formalaşıb, və ya mələk sözü xəbər mənasına gələn kökdən formalaşır. Mən mələk sözü haqqında ayrıca danışmışam. Bu günü də bu səbəbdən istəyirəm mal və mülk sözünün etimoloji təhlilindən danışaq. Biz mal və mülk sözünü Hamid-Samid dilinə aid bir söz kimi görürük. Lakin mal və mülk sözünün bir də daha ön dönəmi var. Bu bilirsinizmi hansı dönəmdir? Biz iki səsli sözlərlə bağlı bir çox video çəkmişik və bunlardan biri də ommo kökü ilə bağlı idi. Mən əvvəlki bölümlərdə qeyd etmişəm ki, ilk insanlar bildiyi baza səslər olub və daha sonra bu baza səslər müəyyən səslərə çevrilib. Məsəl üçün, ilk insan bu səsini deyib, daha sonra bu səsindən p, b, f kimi səslər ayrılıb və ilk insan t səsini deyib, daha sonra bu səsdən d səsi ayrılıb və ilk insan m səsini deyib, daha sonra bundan n səsi ayrılıb. Yəni, bu nə deməkdir? Yəni, bu günü bizim m və n səsi ilə dediyimiz sözlərin kökü əslində m ilədir. Daha sonra insanlar n səsini fonetik olaraq inkişaf etdirə bildikdə, m və n səsi bir kökdən ayrılıb. Yəni, dolayısıyla yalnız m səsində deyilən sözlər daha sonra m və ya n səsində qalıb. Və biz omma kökündən danışdıqda qeyd etdik ki, om sözü iki səsillər dönəmində olsun, var olsun, var olan mənasına gəlir. Və həmin om kökündən n-nin ayrılması ilə biz günümüzdə hələ də om sözünü rəqəm mənasında 10 olaraq işlədirik. Və onun saytı sağa keçən no-mo kökündən om sözünün inkarı olan bir söz formalaşmışdır. Yəni, dolayısıyla om sözü olan, var olan deməkdirsə, onda onun ziddi olan mo sözü olmayan deməkdir. Və biz mo sözündən dilimizdə, türk dillərində inkar şəkilçisi kimi qalan ma hissəsini görürük. Mə, gəlmə, getmə, demə, etmə. Buradakı mə əslində həmin o inkar hissəsidir. Dilimizdə şəkilçi kimi qalıb. Lakin m səsinin n hissəsinə çevrilən forması Hind-Avropa dillərində yox mənasında söz kimi qalır. No, not, need. Not sözü, no sözü ingilis dilində, need sözü rus dilində hələ də işləkdir. Və təbii ki, Hind-Avropa dillərinin böyük əksəriyyətində. Yəni, dolayısıyla biz omma kökünün mahiyyətini, xarakterini göstərə bilirik. Bu haqda əvvəlki bölümlərdə geniş danışmışam. Yenidən də bir özət olaraq verdim. Yəni, dolayısıyla mo hissəsi varoluşu və həmçinin günümüz rəqəmlərin mənasında sözə çevrilmişdir. Və həmin mo hissəsi ilə ürs hissəsi birləşib mor, mür sözünə çevrilmişdir. Həmin mor sözü bizim qarşımıza çoxluq mənasını bildirən ingilis dilindəki söz kimi çıxır, mor. Və həmin mor sözü R-nın ılaşması ilə qarşımıza mal və mülk olaraq da çıxır. Demək ki, ərəb dilində mülk sözünün kökü maldır, mal sözünün kökü mordur. Hansı ki, mor sözünü biz günümüz ingilis dilində hələ də qaldığını görürük. Mor. O ılaşaraq mal kimi qarşımıza çıxır və mal sözü bizim dilimizdə heyvanı bildirən bir söz kimi işlənmişdir. Ərəb dilində əsasən söz kökləri üç səsli kimi formalaşdığından mal sözündən kis səsini əlavə edərək mülk sözünü, malik sözünün kökünü formalaşdırmışdır. Və biz beləliklə mal, mülk və
İngiliz dilinde olan mor sözünün eyni olduğunu gördük. Ve biz həmçinin neyi müəyyənləşdirdik? Günümüzdə mülk dediğimiz, mal dediğimiz sözün kökü var olandır, varoluşdur. Ve elə bu səbəbdən də buradakı mal hissəsi zaman zaman feil kimi də işlənmişdir. Ve biz dilimizdə, türk dillərində malı məli hissəsinin olduğunu görürük. Gəlməlisən, getməlisən, etməlisən, deməlisən və s. Buradakı həmin o malı məli, bax həmin o var dövlət mənasına gələn mal hissəsindən, mülk hissəsindən başqa söz deyil. Lakin bu varoluşu bildirən kök bizim dilimizdə şəkilçiləşib. Gəl məlisən, get məlisən. Yəni gedib orada var olmalısan, gəlib burada var olmalısan. Və həmin o varoluşu bildirən mor mal hissəsi bizim dilimizdə şəkilçiləşir. Yalnız bizim mi dilimizdə şəkilçiləşir? Biz Çuvaş türkçəsindən bilirik ki, bəzən r və s səsləri dəyişir, dəyişimə uğruyur. Və bizim dilimizdə olan malı, məli şəkilçisinin kökü nə idi? Malı idi. Mal sözünün kökü nə idi? Mor idi. Və biz həmçinin r-nin zılaşa biləcəyini də qeyd etdik. Və ingilis dilində çoxluq mənasına gələn mor sözündə r zılaşaraq, sılaşaraq mas kimi feilləşir və daha sonra o mas sözünə çevrilir. Hansı mas sözünə? İngilis dilində modal feillərdən biri must. Mən getməliyəm İngilis dilində I must go. Sən deməlisən you must say. Demək ki, əslində bizim dilimizdə olan malı məli şəkilçisi ilə İngilis dilində modal feil kimi olan must sözü eyni kökdənmiş. Bizim mülk adına böyük bir keçmişimiz varmış. Mal adına, xəzinə adına dəyərli-dəyərli sözlərimiz varmış. Biz o sözlərimizə sahib çıxmalıyıq. Çıxmalıyıq mı? Çıxacaq mı? Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidi ilə.